bazə dövlətlərin bölgədə vəziyyəti yenidən gərginləşdirmək məqsədi ilə Ermənistanın silahlandırması əlbəttə ki, qəbul edilməzdir. Dövlət Təhlükəsizlik Xidmətinin rəisəsi Əli Nağiyev, ADT Parlament Assambleyasının prezidenti Piakalmanın rəhbərliyi etdiyi nümayəndə heyətini qəbul edərkən belə deyib. Əli Nağiyev Mina məsələsinə də diqqət çəkib. ATƏT Ermənistana dəqiq mina xəritələrini verməsi üçün təzvik göstərməyə çalışıb.